Bu imkanı çok gözledin. Günlerle, gecelerle məşq edərək, sadəcə bir gün, bugün özünü sübut etmək üçün çalışdın. Əziyyətin bəhrəsini almaq zamanıdır. Bugün hamımızın dəstəyi ilə bayrağımızı zirvələrə qaldır. İndi qələbə zamanıdır. Qarabağ zəfərini yanına, bir zəfər də sən yaz, sən çempion ol. Sənə dəstək olmaq üçün hamımız yanındayıq. Mayın 29-undan iyun ayının 4-ünə dək Bakıda keçirilən Taekwondo üzrə dünya çempionatında milli komandamıza dəstək olun. Yenidən zəfərə birlikdə çataq.